Salam, hər vaxtınız xeyir olsun. Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonradan baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,5 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən 7 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Kombi xətləri çəkilib. Sənədi, torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Ətraf tam yaşayışdır. Marşrut yoluna da yaxın məsafədə yerləşir. Sol tərəfdən evin arxasına keçid mümkündür. Həyətə girişdə sağ tərəfdə ağac və güləşmək üçün yerdə saxlanılıb. Həyətə iki maşın rahatlıqla daxil olur. Bütün ev kamera sistemi ilə təchiz olunub. Bura evin balkonu. Daxil olan evə dəhliz. Dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə mətbəx yerləşir. Mətbəxdən də balkona çıxış var. Mətbəxdən sonra dəhlizdən solda bir yataq otağı, dəhlizdən sonunda solda ikinci otaq, sağda isə üçüncü otaq. Burada hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. 4-ün 6-ya inşa olunub. Mən elanı təkrarən yeniləyim. Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində yaşayış binalarına və mərkəzi yola yaxın məsafədə 2,5 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Yerdən kürsülü və qoşadaşdır, sənədi, torpağın çıxarışıdır, evə də çıxarış almaq olar. Bütün ev kamera sistemi ilə təchiz olunub, kommunal və kombi xətləri çəkilib. Sol tərəfdən evin arxasına keçid var, sağ tərəfdən zirzəmsinə keçid var. Qiymət videonun aşağı hissəsində qeyd olunub, əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.